Salam hörmətli kanal izləyicilərimiz. Masajlar qəsəbəsi yeni masajlar MTK yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Mənzil 12 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Girək dəhliz. Görürüz kimi bol parket. Sağda belə bir mətbəx quraşdırılıb. Keyfiyyətli materiallardan istifadə olunub mənzildə. Gördüyünüz kimi özün üçün remont olunub. Böyle bir yatak otağımız var ve yatak otağımızdan eyvana çıkış var. Ve bir sanitar kapışağı asma tavan. Mənzilimizin ümumi sahəsi 55 kvadrat metrdir. Qazlı kubzalı binada yerləşir. Hatırladım ki, yeni masaj MTK rezidens binalardan biridir. Çox keyfiyyətli, çox konfortlu binadır. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.